Oğuzda bədbəxt hadisə baş verib. Rayon sakini 67 yaşlı Şamil Əmrahov arı sancmasından dünyasını dəyişib. Mərkəzi bazarda qeydə alınan hadisə zamanı Şamil Əmrahov arıları toplandıqları yerdən qovmağa çalışıb. Bu zaman arıların hücumuna məruz qalan rayon sakini bir müddət sonra yol kənarında yıxılmış vəziyyətdə tapılıb. Hadisə yerinə dərhal təcili yardım briqadası çağırılıb. Xəstəxanaya çatdırılan Şamil Əmrahovun həyatını xilas etmək mümkün olmayıb. Xəstə agonik vəziyyətliydi və xəstə gətirildi, amma onu təcili yardıma kənar şəxslərin çağırışı ilə küçədə yıxılmış vəziyyətdə gətirmişdi. Xəstədə heç bir reaksiya yox idi, bütün yardımlar göstərildi, lakin bunlara baxmayaraq xəstənin vəziyyətdən çıxarmaq mümkün olmadı.